20 ildir mən belə tərəvəzlərlə evdə hazırlayıram. Bizim ailədə heç vaxt olmayıb. Mən eşitmişəm qonşuda, rayonlarda zəhərlənmə tez-tez olur. Bir çox insanlar bu cür məhsulların ev şəraitində hazırlanmasının daha ucuz başa gəldiyini və buna görə də əziyyətə qatlaşdıqlarını bildirirlər. Ancaq çoxları bilmir ki, onlar bu turşuları bağlamaqla bəlkə də qışa ölüm hazırlıqlarını görürlər. Düzdür, hazırda bu cür tutmalardan zəhərlənənlər yoxdur, çünki yayda. Amma qışa ölüm hazırlığı da elə indidən görülür, hansı ki nəticəyə də özünüz baxın. Zamirə İmanovanın 34 yaşı var. O, özü hazırladığı pomidor tutmasından zəhərlənib və 20 gündür bu şöbədədir. Hətta zəhərlənmə o qədər ağır olub ki, o 15 gün süni tənəffüs aparatından asılı qalıb. Onun yaxınları ilə həm söhbət olarkən öyrənirik ki, uşağının doğum günündə pomidor açıb, birinci isə özü dadıb. 7 gün sonra gözləri tutulub, dili keyləşib. Bu xəstəliyi ani gözlə bankada görmək mümkün deyil. Yalnız insan qidanı qəbul edəndən sonra 2 saatdan 10 gün müddətində üzə çıxır və ilkin əlamətlər özünü biruzə verir. Bu əlamətlər isə... İnsan başlayır tor görməyə, bəzi hallarda göz qapaqları qaldıra bilmir, ondan sonra udqunması pozulur. Qabırğalar, arası əzərlər, diafragmanı. İflici baş verir, bu da xəstədə kəskin tənəffüs çatışmazlığı, boğulma, asfiksiya yaradır. Birinci ölümün təhlükəsi də tənəffüs çatışmazlığıdır. Həkimlərin sözlərinə görə havalar soyuyan kimi bu kimi faktların da sayı artır. Bütün faktlarda da zərər çəkənlərin vəziyyəti olduqca ağır olur. Bu, adi zəhərlənmə deyil. Təbabətə məlum olan mikrobların içərisində ən güclü zəhər deməkdir. Bununla isə əsla zarafat etmək olmaz. Əgər vaxtında müraciət olunmazsa, o zaman ölümlə nəticələnir. Mütəxəssislər deyir ki, buna səbəb isə məhsulların, bitki və tərəvəzlərin yaxşı təmizlənməməsidir. Bankaları yarım saat qaynadırıq, bu zəhərləməz deyib keçənlər. Mütəxəssislərin fikrincə bu halda belə pomidor çatlarının arasında torpaq qalıqları qalır. Hansı ki, bu sporlar çox davamlıdır, hətta o qədər davamlıdır ki, yarım saat ərzində belə sporlar dağılmır. Bu halda isə belə xəstələri adi iynə dərmanla həyata qaytarmaq mümkün olmur. Araşdırma apararkən isə daha bir qorxunç faktor rast gəlirik. Sən demə, turşudan zəhərlənmə halı botulizm adlanır və bu dünyada o qədər dəhşətli bir zəhərlənmə sayılır ki, hətta bu faktla qarşılaşan hansısa bir xəstəni adi dərmanla sağaltmaq da mümkün olmur. Botulizmin 1 milli zəhəri 100-150 gürzənin zəhərinə bərabərdir. Elə bu səbəbdən də bu xəstələr üçün xüsusi zərdablar mövcuddur. Təsəffür edin, bir gürzənin zəhəri bir neçə saat ərzində insanın bütün bədəninə yayılıb onu öldürə bilirsə, 100-150 gürzənin zəhərinə bərabər sayılan turşu zəhəri görün insan orqanizmində nə dərəcə fəsadlar törədir. Bu səbəbdən də ilan zəhərinə qarşı olan zərdabdan da ağır tərkibə malik olan zərdablar hazırlanır ki, insanları bu bəladan xilas etmək mümkün olsun. Əgər bu zərdablar olmasa, zəhərlənən şəxsləri ölümün caynağından da heç cür xilas etmək olmaz. Hansı ki, ildə dövlət büdcəsindən bu kimi zərdabların alınmasına da kifayət qədər vəsait ayrılır. Niyə ki, Fatmanisə xalalar özləri hazırladıqları bankedəki əzrəldə xilas ola bilsin. Təkələ öz şöbəmiz üçün 40-50 doza götürürük o zərdablardan. Yəqin ki, başqa xəstəxanalar da alır. Amma gərək bu dəqiqələrdə bizi ekran qarşısında izləyən xanımlar bir faktı da bilsin ki, bəzən bu zərdablar belə onları və doğmalarını ölümün caynağından xilas etməyə bəs etmir. Bunu da həkimlər deyir və bildirir ki, bu xəstənin öz günahı üzündən baş verir. Xəstələr gec müraciət edir və xəstəliyin ciddiliyini qəbul etmirlər. Mütəxəssislər tövsiyə edir ki, bu cür məhsulları istifadə etməkdən çəkilsinlər və təklif edirlər ki, bu cür məhsulların evlərdə bağlanması qadağan olunmalı. Onu satan və hazırlayan şəxslərə də xüsusi icazələr verilməlidir. Qanunsuz olaraq xam mal qida məhsulu istehsal eləyib mağazaya veribsə, demək inzibati müstəvidə artıq insanlar orada zərər görübsə, zərərin miqdarından asılı olaraq az ağır, ağır ölüm artıq cinayət məsuliyyətində cavab verir. Az ağır zəhərlənmədə 200 saat ictimai işlərdən 3 ilə qədər ölümdə artıq ehtiyaslıqdan 2 ildən 6 ilə qədər azadlıqdan məhrum etmə nəzərdə tutulur. Konservləşdirilmiş o tərəvəz və yaxud bitkin məmulatları ki var, qida məmulatları, onlar hiqyenik, sanitar nəzarətdən keçmiş sertifikatını almalıdır. Əgər onlar ümumi ticarətə buraxılırlarsa. Belə olduğu halda nə kimsə öz ailə üzvünü itirərindədəki bazarlarda kör təbii şəkildə bu cür məhsulu satıb başqalarını bəliyə salanların sayı artar. Həkimlər bir daha vətəndaşlara xəbərdarlıq edir ki, ev şəraitində konservləşdirilən qida məhsullarından imkan daxilində az istifadə etsinlər. Daha yaxşı olar ki, ümumiyyətlə uzaq olsunlar. Çünki bu cür konservləşdirilən məhsulların istifadəsi sanki bir lotariya kimidir. Sağ qaldınsa, utdun. Pərvin İsmailova, İlgün Hümbətov, Space, xüsusi olaraq hər həftə üçün.